Əziz tamaşaçılar, Umirank Media abunə olmağı unutmayın. Yazının yanına gəlmişi dedi 40 manat ödənişləməlisən. Dədim mən 40 manatlığım yoxdur. Dedi yoxum üçündür, ödəməlisən. Mən də o kartı cibimən çağıtmağa həqiqətən utanıram. Hara gəlsəm kimə göstərmirəm. Amma deyirəm ki, şəhid ailəsiyəm, bir anasıyam. Mənim balam vətən yolunda gedib. Onun yoldaşı, şəhidin yoldaşı vətən yolunda gedib. O elə-belə yola getməyib ki, ona hörmət qoymadılar. Sabrovat rayonunun Quruçma kənd sakini Həsenov Səfər Həsənov oğlu Həsənov Həsənin şəhid Həsənə Həsənin ata sıyam. Mən sentyabr axırlarında həyat yoldaşım və gəlinim Hüseynov Kamala Mehrəm qızını klinikasına apardım. <coughs> Bəzi mədə ağrıları var idi. Apardım klinikasına və yoldaşımla gəlini orada qoyub şəhədin övladını götürüb çıxdım asfaltda. Bu vaxtı bunlar e, Niyaz Həkimin qəbuluna girmək istəyəndə orada deyirlər ki, 40 manat ödəniş ödəməlisiniz. Orda e, kassada e, yoldaşım da deyib ki, mən 40 manatım yoxdur, bilmirdim. Amma e, həkimə deyir ki, şəhid ailəsi gəlib. Və qız birbaşa orada işləyən qızlara Həşəmə müraciət ediblər ki, Niyaz Həşəm şəhid ailəsi gəlib bura. <coughs> Deyib ki, mənə heç bir şey təxirəcəy yoxdur. 10 manat mən keçərəm, 30 manat bura özəl klinikasıdır. Özəl olduğuna görə də bu verə ödəməliyəm. <coughs> mən də o şeylərdən bilmədən yoldaşım çıxdı sonra bizlə gedən şohredir ki, yanında pulu var. Mən də uşağlan aralı idi. Şəhərdən borc pul olar, aparar 30 manat ödəyələr. Biz hörmətli prezidentdən xahiş edirik ki, biz hansı ölkədə yaşayırıq ki, niyaz kimi savaşsız həkimlər hərə bir yerdə bir klinika açsın, gəlsin, şəhid ailələrinə pul oxusun. Mənim evladım niyazdan ötərə getmişdi canını verməyə. Yoxsa niyaz klinikadır tikdirməyə. Xahiş edirəm bizim prezidentdən şəxsən bu işlə məşğul olsun. Bir neçə gün idi gördüm gələn mədəsin, dafsalı amma elə mədə ağrıyır. Mədə ağrıyır, uşaq dişcə sıxsa qalmır. Hə, götürdüm, apardım rayonna, dedim Hı. ki, bəram niyaz niyazın anaq vardı klinikasına. Hə, uşaqla getdi. Uşaq heç kəsə qalmadığına görə, birdim yolda ki, onun saxlağının bizcirdə tez çıxarıq da yəqin ki. Gördük, içəri girdim. Qız dedi ki, gəldim bəyi niyazın yanına gəlmişi. Dedik qırmat ödənişləməlisən. Dədim mən qırmatlığım yoxdur. Dedi yoxum üçün deyir ödəməlisən. Mən də o kartı cibimən çağırtmağa həqiqətən utanıram. Hara gəlsəm heç göstərmirəm. Amma deyirəm ki, şəhid ailəsiyəm, bir anasıyam. Çağırdım göstərdim. Qız getdi Niyazın yanına, ki, bəs şəhid ailələridə bu gəlib bu. Gidi bilmirəm. 30 manat İndi ancaq elə mələdi. Nən düşdüm də Elə pulum yox idi. Getdim aşağı biz aparan şöbəyə dedim, bəs mənə biyas pul verdin, mən yad deyə verərəm də sən. Deyibə gedəndə mən də va verərəm sənə. O da çağırdı verdi. Getdim 30 manatı ödədim. Ödədim məndən qabağa xəstə vardı. Amma sağ olsunlar orda xəstələri, gələn xəstələr mənə icazə verdilər ki, girdəcəyəm. Məndə girdim. Baxdı. Niyə? Hə, bu 30 manatı niyə ödə, ora ödədi. Aldılar məndənə. Hə, ödədim, girdim. Ki. Hə, elə bir səbat həkimləri xahiş edirəm ki, plagiat həkimləri oradan rədd eləsinlər. Orda qoymasınlar işləməyə. Bizə onlar hörmət eləməyəndən sonra, hökumət kömək eləməyəndən sonra çına insanlar Elə insanlar bizim nəyimizə lazımdı? Mənim balam vətən yolunda gedib. Onun yoldaşı, şəhidin yoldaşı vətən yolunda gedib. O elə-belə yola getməyib ki, ona hörmət qoymadılar. Mən xahiş edirəm prezidentimizdən ki, belə şeylərin nəzərə alsınlar, ürünü adamlar işdən azad etsinlər, qoymasınlar işləməyə. Xahiş edirəm prezidentimizdən. Azərbaycan da Bakı kimi şəhərlərdə Özəl klinikalar çoxdur. Kastvira, Medere. Mən bu dö, ə, özəl klinikaların hər birinə getmişəm və bizə pulsuz müayinədirlər. Ən çox da Saatlı rayonunun xəstəxanasının həkimləri. Asif doktor çox sağ olsun. Oranın təcə müdirayəti var, köhnə müdirayəti də hər biri bizə böyük qayğı göstərdiblər. Təmənasız o uşağın müalicələrini edirlər. Baqşərinə Atlas xanım 3 illik o uşağı öz müayinəsinə götürüb, özü müalicə eləyir. Qaspianın baş həkimi Aytan Soltanov çox-çox olsun ki, o uşağın dünyaya gəlməyində böyük köməkliyi olub. Allah hamsını köməkləyər olsun. Bir də nəyaz həkim çox səfərlərə yol verir. O bu damadın pulu ilə özünə klinika tikdirir. Bu evladların hesabına yaşadı, ailəsi və qızı evladlar hər biri yaşadılar ki, bu ermənlər gəlib belənsiz insanları gələr ermən öldürərdi biz yox. Qəzət edirəm ki, bu niyaz həkimin haqqında böyük bir işlərə baxdı.